Babək, istəyirəm bu Türkiyə show biznesinə qatılım. Biraz mahnı oxum, nə fikirlərsən? Ola, səsin var bə. Səsim də var, mahnılarım da var. İndi Ayaz özünüz kitlə. Ayazı mahnılardan oxumaqsın sən. Məsələn, bu aralar havalar... Ayaz belə oxumur axı. Ayaz belə oxumur, mən özümə qatısı oxuyacaq da. Ay Cavid, bəssin, səsini yorma. Sən yaxşı bu da aparcını davam edə. Gəl belə eləyək, diapazona dəvət edirsən, gəlirəm bütün mahnılarımı sənin üçün oxuyuram. Həm sənin üçün, həm də tamaşaçılarımız üçün. Danışdıq. Kefin yaxşı olsun. Buyur, bəs mən?